Salam əziz şagirdlər, əziz abituriyentlər. Demək, bugünkü dərsimiz fəzadə düz xətlər və müstəvilər, mail, perpendikulyar və proyeksiya. Birinci, müstəvi xaricində verilmiş nöqtədən həmin müstəvi ilə 45 dərəcəli bucaq əmələ gətirən mail çəkilmişdir. Demək, bu sanki müstəvidir. Müstəvi xaricində bir nöqtə götürürəm. Həmin nöqtədə müstəvi ilə 45 dərəcəli bucaq əmələ gətirən mail çəkirəm. Və həmin maili müstəvi üzərində çəkilmiş bir düz xətt götürürəm. Mailin oturacağı, bax bu, olur həmin düz xəttin üzərində. Müstəvi ilə bu mailin arasındakı bucaq, bu düz xəttlə bu mailin arasındakı bucaq deməkdir. 45 dərəcə. Mailin uzunluğu 8 cm. Bu 8 cm. Verilmiş nöqtədən müstəviyə qədər məsafə. Məsafə deyəndə buradan bir perpendikulyar endirirəm. Olur məsafə. Bizə deyir, bunu tapın. Diqqət edin bura. Bu 45 dərəcə. Bu 90 dərəcə olursa, bu da olacaq 45 dərəcə. Sözsüz ki, bunu niyə 45 dərəcə olduğunu bilirsiniz. Çünki fəzadə düz xəttlərin müstəvilərə qədər gələn şagird bunu, göz yumunu bilməlidir. Bir balaca deyib, yox, anlayış verək. Sizin nəsə öyrənməyiniz üçün çalışmaq bizim müəllimlər üçün fəxirdir. Demək belə, devam edək. Üçbucağın bucaqları cəmi 180 olur. Düzbucaqlı üçbucağın iti bucaqlarının cəmi 90 olur. Çünki bir bucaq 90'dır. Bu ikisinin cəmi olacaq nə? 90 dərəcə. Bura 45 dərəcə isə bu da 45 olmalıdır ki, cəmi 90 olsun. Və düzbucaqlı üçbucaqda belə bir bərabər yanlı düzbucaqlı üçbucaqda belə bir qayda var. Katetlər götürürəm A. A. Çünki bərabər yanlısa bu tərəflər bərabərdir axı katetlər. Hipotenüs olur kökdə 2A. Belə deyək də, hipotenüz olur kökətdə 2A-ya. Deməli, kökdə 2A bərabər 8-ə. Biz bu katet tapmalıq, yəni A-nı tapmalıyıq. A bərabər 8 böl kökətdə 2. Sürət məxrəzin kökdə 2-yə vursam, 8-i kökdə 2-yə vururam, 8 kökdə 2. Kökdə 2-ni kökdə 2-yə vururam, kökdə 4. 8 kökdə 2, 4-dən kök 2 çıxır. 2 ilə 8 getdi, qaldı 4 kökətdə 2. Və səlam, C variantı. Əgər bizdən mailin, bu mailin proyeksiyasını istəsəydi, proyeksiyası budur. Bax, mailin həmin bu nöqtədən müstəviyə qədər məsafə budur. Proyeksiyası istəsə budur. Düzdür, bu da A ilə A, ikisi də bir-birinə bərabər olduğundan yenə A bərabər. Proyeksiyası da olacaq 4 kökətdə 2-yə. Keçək o birisinə. Deməli, ikincidə proyeksiyanı tapacaqsınız. Baxaq, demək, üçüncü. Müstəvidən 15 cm məsafədə olan nöqtədən bu müstəviyə proyeksiyasının uzunluğu 20 cm olan mail çəkilmişdir. Demək, belə. Müstəvidən deyəndə elə düz xətt çəkirəm. Bu düz xəttdən 15 cm məsafədədir. Yəni, bu nöqtədən götürək uzaq başı A nöqtəsi. Bu düz xəttə qədər məsafə olur 15. Bizə deyir, mail çəkilib. Bu nöqtədə mail çəkildi. Həmin bizə deyir, mail nöqtədən müstəviyə proyeksiyasının uzunluğu 20 olan. Bu mailin proyeksiyası budur. Oldu 20. Mailin uzunluğunu tapaq. Pifaqor teoremi ilə C kvadratı bərabər, bunun kvadratı ilə bunun kvadratını toplayıram. 20-nin kvadratı üstə gəl, 15-in kvadratı. 400 üstə gəl, 225. 625, 625, 25'in kvadratıdır. Deməli, C bərabər oldu 25. Vəssalam, bu da bitdi. Niyə bəndi? Kesək digərinə. Dördüncüdə, müstəvidən 6 cm olan nöqtədən. Müstəvidir. Demək. Müstəvidən kənarda bir nöqtə var. Həmin müstəvidən nöqtəyə qədər məsafə 6 cm-dir. Bu müstəviyə uzunluğu 10 cm olan mail çəkilib. Çəkilib mail uzunluğu 10. Bizə deyir mailin proyeksiyasını. Yəni bunu tapın. X-in kvadratı üstə gəl. 6-nın kvadratı bərabər 10-un kvadratı. Ümumiyyətlə, Pifaqor ədədlərində, məsələn, katetin biri 6, biri 10 olarsa, digər katet 8 olar. Pifaqor ədədlərini daha yaxşı bilmək istəyirsiniz. Kanalda keçib üst bucaqlar bölməsində düz bucaqlı üst bucağı işləyə bilərsiniz. Nəsə, burada x-i özünüz tapın.
Beşinci. Müstəvidən 12 santimetre mesafede olan nöqtədən, deməli 12 santimetre olan bu nöqtədən, bu müstəviyə 60 dərəcəli bucaq altında çəkilmiş mayenin uzunluğu. Deməli 60 dərəcəli bucaq. Düzbucaqlı süzakta belə bir qayda var. Məsələn, belədir, bu 60'dır, bu 90'dırsa bura olacaq 30 dərəcə. Niyə? Çünki düzbucaqlı süzakların iti bucaqların cəmi olmalı neçə? 90 dərəcə. Demek belə bir qayda var. 30'un karşısındaki x olur. 90'ın hipotenuz olur 2x. Çünkü 30 derecenin karşısındaki hipotenuzun yarısına beraberdir. 60'ın karşısındaki kökdə 3x olur. Yani 60 derecenin karşısındaki tapmaq için 30 derecenin karşısındakini bunu kökdə 3'e vururam. Demek 12 beraber kökdə 3x. Kökdə 3x beraber 12. X beraber bizden bizden mayilin uzunluğunu istəyir. X tapsaq 2x taparıq. 12 böl kökdə 3. Sürət məxrəzi kökətdə 3-ə vururam. Sürətdə olur 12 kökətdə 3. Məxrəzdə olur kökdə 3-ü vururam. Kökdə 3-ə kökdə 9. 9-dan 3 çıxır. 12 ilə 3 getdikcə 4. 4 kökdə 3. Bizdən mayilin uzunluğunu AB-ni istəyir. A-yı bərabər 2x. 2-ni vururam nəyə? 4 kökətdə 3-ə. 8 kökətdə 3. Və salam. Baxaq buna. Hər hansı bir müstəvidir. Müstəvi üzərində 3 bucaq verilib. Bu demək AO bərabər OB-yə. KO müstəviyə alfa müstəvisinə, yəni bir alfa müstəvisinə perpendikulyardır. Bu nəyə bənzəyir? Elə ki bu xətt elə bir bax burada bu formadadır. Yəni belə deyil. Müstəvinin üzərində deyil. Müstəviyə bax belə perpendikulyardır. Bu formada perpendikulyardır. KC 10. K'dan C'ye kadar xet 10. KO 8. Bu hündürlük 8. AO beraber OB. Bize deyir R tap. Xaricinə çekilen çevirilen radiusunu tap. Bu uzakta 90 derece. Baxın buradan bunu birleştireyim. AO ile OB beraber olduğundan CO olacak ne? Median. Median da hipotenuzun yarısına bərabərdir. Demek bu median çekildi mi? Bu 3 tane parça birbirine beraber olur. AO beraber, BO beraber, CO'ya. Demek belə. Biz burada ne inemeliyiz? Bu 3 bucağın xaricinə çekilen çevirənin radiusunu tapmaq için bize hipotenuz lazımdır. Çünki bu hipotenuzun yarısı olur. Düz bucaqlı üç bucaq. Götürək bir dənə düz bucaqlı üç bucaq qırağı da bir dənə çevirə çəkirəm. Düz bucaqlı üç bucaq əgər çevirənin daxilindədirsə, yəni çevirə xaricdədirsə, hipotenuz düşür nəyə? Yəni çevirən mərkəz düşür hipotenuza. Bu hipotenuzun da yarısı radiusdur. Yəni hipotenuz C. C-ni də tapmaq üçün bizə A-nan B lazımdır. Ona göre işimizi götürürük. A'nın beni görürük. Veya C'yi necə tapırıq. Ama bakıram ki bu da elə bunun yarısıdır. Bunu tapsam vuracağım 2'ye bunu tapacağım. Bunu özü elə veyahut baxın. Çevirən mərkəzindən bura qədər məsafə. Bu da radiusdur. Bu üçü də bir-birinə bərabər. Elə o C'ni. C'onu tapsam tapmış olacağım. Radiusu. Baxaq birə. Bu da düz bucaqlı üç bucaq. KO perpendikulyardır müstəviyə. Bu formadadır. Perpendikulyardır deyə. Bura 90 dərəcədir. Demek bir bir katet A'dır, bir katet B'dir. Söhbət bu düz bucaqlı üç bucaqdan gedir. Hipotenuz ise 10'dur. C 10. A kvadrat üstə gəl B kvadrat bərabər C kvadrat. Demek 8'in kvadrat üstə gəl B'nin kvadrat bərabər B ilə radiusa bərabərdir. Bərabər 10'un kvadrat. Buradan da tapaq məsəl radiusu. R kvadrat bərabər 10'un kvadratı 100'dür. 100'dən çıxıram 64'ü. 36 eləyir. 36 6'nın kvadratı. R də bərabər 6. İndi isə bu dairənin sahəsini tapaq. S bərabər pi R kvadrat. Elə bildim təkcə radiusu istəyir. Pi vurulsun R kvadratı. R kvadrat ilə 36 da. Ya 6'nın kvadratı yazaq ya da 36. Məsələn 36 pi. Qutardı 7.
B variant. Baxaq 8-ə. Deməli AB parçası alfa müstəvisinə, bu müstəviyə perpendikulyardır. Bunun kimi bu formadadır sanki. ACB 60 dərəcə. Bu 60 dərəcə. Bu 60 isə bura 90, bu oldu 30 dərəcə. 30-un qarşısındakı x olurdu. 60-ın qarşısındakı kökdə 3x olurdu. 90-ın qarşısındakı isə 2x olurdu. Düz bucaqda, üst bucaqda. AC 10. AC-ni verib 10. Demek 2x bərabər 10. X bərabər 10-u bölürəm 2-yə 5. Demek bu oldu 5. Bu neçə olacaq? AB. Kökdə 3x-dir. Kökdə 3 vur 5. 5 kökdə 3. BD-nin də uzunluğu 6-dır. Belə deyək də bizdən AD-ni istəyir. Bunu istəyir bizdən. Bunu tapmaq üçün bizə bununla bu lazım. Bu varımızdır. Bunu da tapdıq. Demək Y kvadratı bərabər nəyə? AB kvadrat üstə qədər BD kvadrat. AB 5 kökətdə 3-dür. BD-nin isə 6-dır. Demək belə 5-in kvadratı 25. Kökdə 3-ün kvadratı 3, üstə 6-nın kvadratı 36. Nəyə? Hə, bu kökdə 6-ymış. Fikrim getdi ani. Olan şey. Kvadrat kök belə də 6. 75-i vurdum 3-ə 6. E 75-in üzərinə 3 gəldi, mən çaşdım. 25 vurur 3, 75 üstə gəl 6, 81. 81 9-un kvadratı. Deməli Y kvadrat 9-un kvadratıdırsa cavab oldu 9. Vəssalam. O 9-cu çalışmadır. Siz yazırsınız. Keçək növbətiyə. Diaqonalı 8 sm olan düz bucağının müstəvisinə aid olmayan nöqtə onun bütün təpələrindən 5 sm məsafədədir. Həmin nöqtədən düz bucağının müstəvisinə qədər məsafəni tapın. Düz bucağını belə deyək. Belə də seçə bilərik. Düz bucağına aid olmayan nöqtə. Sonra şəkillər belə. Bu biraz düz gəlməz. Əsasən bu formada çəkirlər. Amma nəzərimizdə odur ki, bu bucaqların hamısı 90 dərəcədir. Demək, bu düz bucağının diaqonalı neçədir? 8-dir. D bərabər 8. Bir dəqiqə. Müstəvisinə aid olmayan bir dənə nöqtə götürürəm. Biraz da yuxarıdan. Bu nöqtədən düz bucağının təpələrinə qədər məsafələr çəkirəm. Bu məsafələr bir-birinə bərabər. Bir dənə S nöqtəsi götürdüm. A, B, C, D. Düz bucaqlıda da diaqonal, yəni AC bərabər BD-yə. AC ilə BD bir-birinə bərabər olur. Hələ ki, bunu birləşdirmədim. O da bərabər 8 sm. Demək, həmin nöqtə bütün təpələrdən 5 sm məsafədədir. Yəni, bu nöqtədən bura qədər məsafə 5-dir. Bura qədər məsafə 5-dir. Bunların hamısı 5 sm-dir. Nöqtədən düz bucağının müstəvisinə qədər məsafə. Bu nöqtədən düz bucağına qədər məsafəni tapmaq üçün diaqonallardan düz kəsişməsinə düşəcək. Bizdən bunu istəyir. Bu təfəliyə bizə maneçilik törətməsin. Başlayaq bunun izahına. Diaqonal AC 8-dir, düzdür mü? Düz bucağın diaqonalı kəsişir, kəsişmədi yarıya bölünür. 8-i bölü 2-yə bərabər 4. Bu da oldu 4, bura da oldu 4. Deməli, AO bərabər OC bərabər 4. İndi biz S10-a tapaq. Baxın, bu düz bucaqlı 3 bucaqdır. 3 bucaq SOC düz bucaqlıdır. SO kvadrat üstə gəl OC kvadrat bərabər SC kvadrat. SO elə bu H-dır. H kvadrat, hündürlük yazacaq. Üstə gəl OC 4-dür. Bərabər SC. SC də 5-dir. Buradan da bunu yəqin kəlli edib daha aşıqa bilərsiniz də siz hündürüyü özünüz tapın. Adı hesab olamadı. Müstəvidən 8 sm məsafədə olan nöqtədən çəkilmiş mayın uzunluğu bu müstəvi üzərində proyeksiyadan 4 sm böyük olarsa mayın uzunluğunu tapın. Demə buradan bu 8 sm. Deməli, belə. Mayın uzunluğu bu müstəvi üzərində proyeksiyadan 4 sm böyük. Çəkirəm mayın.
Proyeksiya x'dir. Uzunluq da olacaq x^4. Mayenin uzunluğunu tapaq. Yenə Pifaqor teoreminə görə x^4-ün kvadratı bərabər x^8-in kvadratı. Biz mayenin AC-ni tapaq. Düstur kimi açaq. X-in kvadratı 8x^16. X^2-ni keçirdik bu tərəfə. Çıx x^2 çıx 64. Bərabər 0. X^2-də getdin. 8x 16 ilə 64 nə eləyir? 48 bərabər 0. 8x bərabər 48. X bərabər 48-i bölürəm 8 eləyir 6. Bizdən AC-ni istəyir. AC də bərabər x^4. Yəni 6^4. Vəssalam. 13. A nöqtəsindən alfa müstəvisinə qədər məsafə 9-dur. Alfa müstəvisinə tək bir dənə düz xətt götürdük. A nöqtəsindən bura qədər məsafə 9-dur. Sonra AB mayının uzunluğu alfa müstəvis üzərində proyeksiyadan 3 cm böyükdür. Çəkirəm AB mayının uzunluğu proyeksiyadan böyükdür. Proyeksiya x-dir. Bu da x^3-dür. Mayının uzunluğunu tapın. Bunu bayaq kimi özünüz həll edin. Baxaq 14-ə. Sahəsi 16 pi kvadrat santimetr olan 16 pi kvadrat santimetr. Dairənin mərkəzindən qaldırılmış perpendikulyarın uz nöqtəsindən uyğun çevrənin nöqtələrinə qədər məsafə 5 santimetrdir. Perpendikulyarın uzunluğunu tapın. Yəni bu dairədir. Dairənin mərkəzindən qaldırılmış perpendikulyardır. Düz dairə biraz yaxşı alınmadı. Perpendikulyarın uz nöqtəsindən uyğun çevrənin nöqtələrinə qədər məsafə 5-dir. Buradan buna qədər məsafə 5-dir. S də bərabər 16. Bizə deyir perpendikulyarın uzunluğunu. AOC. AO bərabər sual. Əziz şagirdlər, əgər yeni videolardan xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olmağı, bildirişləri aktiv eləməyi unutmayın. Başqalarının da faydalanmasını istəyirsinizsə, videonu bəyənməyi, rəy yazmağı unutmayın ki, o zaman video trendə çıxır, başqaları da ondan faydalana bilir. Bu belə, əgər izahları başa düşürsünüzsə, o zaman çalışın, paylaşın, yox. Başa düşmürsünüzsə, yəni pis izahdırsa paylaşmayın. Demək belə, bu buna perpendikulyar. Bu dairənin sahəsi, bu da radiusdur. S bərabər pi kvadrat. O da 16 pi. Bunu həlliliyə tapaq. Pi-lər getdi hər tərəfdən. R kvadratı bərabər 16. 16 4-ün kvadratıdır. R bərabər oldu 4-ə. Bu oldu 4. Bu da məsafəni də götürək x. X kvadrat üstə 4-ün kvadrat bərabər 5-in kvadrat. Bizdən elə x-i istəyir. Bunu da həll edib x-i. Özünüz tapın. Arada qalanları da siz özünüz işləyin. Demək belə, ABC-də düz bucaqlısının müstəvisinə qaldırılmış perpendikulyar. Deməli, çəkək bir dənə ABC-də. Düz müstəvisinə, perpendikulyarın uz nöqtəsindən düz bucaqlı təpələrinə qədər məsafələr bərabər olub. Buradan mən perpendikulyar qaldırıram. Buradan bura qədər məsafələr bərabərdir. Düz deyə hamısını çəkməyə ehtiyac yoxdur bayaq kimi. Bunun düz bucağın tərəfləri 6 və 8-dir. Perpendikulyarın uzunluğu, bu hündürlüyü tapın. Əvvəl diaqonal tapaq. 6 və 8. Düz bucaqlıdır axı 90 dərəcə. Bir tərəf A, bir tərəf B. Düz bucaqda diaqonal nə olur? D kvadrat bərabər idi. A kvadrat üstə qədər B kvadrat. A 8, B 6. 8, 6. Olur kökətdə 8-in kvadratı üstə qədər 6-nın kvadrat. Kökətdə 64-dən 36, 100. 100-dən, yox, kvadratı yazmadım. Kvadratı siləki kök 6 olsun. D bərabər oldu 10. Deməli, AC bərabər diaqonal oldu 10. AO da bərabər OC-yə bundan bərabər. O da diaqonalın yarısı, yəni 10 bölü 2.
5. Bu oldu 5, bu da oldu 5. Pifagor teoremine göre h kvadrat üstü 5'in kvadrat beraber 13'in kvadrat. Yani bunu hem helleyip hündürlüğü özünüz tapın. 17. çalışmanı da siz halledin. ABCD kvadratı bu şekilde seçilip gidiyordu. Ha, özür dilerim. Bayağı videoya diyandırıp mal oldum. Yeniden kaldığımız yerden devam edelim. ABCD trapeziyasının, trapeziyasının kvadratının B tepesinden uzunluğu 6 cm'e beraber olan BK perpendikülleri kaldırılmıştır. Demek BK oldu 6. Kvadratın tərəfi 8'dir. Bu ABCD kvadrat ise 4 tərəfin 4'ü de eynidir. Demek AB beraber BC beraber CD beraber AD o da beraber 8. KCD 3 bizanın sahasını tapın. KCD 3 bizanın sahasını tapmak için bize bununla bu lazımdır. BC 8'i düz değil mi? Bir dakika. Nasıl bu KBC'ni çaşıb KDC oxumuş hemen. KCD. Bu 3 bizanın sahasını istiyor bizden. Demek böyle. Buradan endirilen perpendiküler buna perpendiküler düzdür. Bununla bu perpendikülerdir. BC CD'ye perpendiküler. Çünkü kvadrattırsa. Perpendiküler o zaman KC de CD'ye perpendiküler olur. KC'de 3 bıza oldu. Düz bıza oldu. Üst bıza. Evvel KC'ni tapaq. KC'ni götürebilirsen X. X kvadratı beraber 6'nın kvadratı 8'in kvadratı. 8'in kvadratı. 36 üstü 100. 64 100. Demek x ile beraber kökette 100, o da elədi 10. X tapdıq 10. S K C D beraberdir. Düz bucaqlı üst bucağın sahə düzlüyü necədir? 2 də 1 vur A vur B də. Katetlər bu A olsun. Bu da B olsun. Katetin biri B, biri A. 2 də 1 vur. A nəsədir? Kvadratın tərəfi 8 idi. Vur 8 vurursun B, yəni 10. 8 ile 2 getirdi 4. 4'ü de ona vurdum. Elədi nə? 40 kvadrat santimetre. O da oldu A bəndi. Keçek nəyə? Növbəti ya. 19'un çalışmada A nöqtəsi tərəfi 6 santimetre olan bərabər tərəfi üst bucağın təpələrindən 6 santimetre məsafədədir. A nöqtəsindən üst bucağın müstəvisinə qədər məsafəni tapın. Bu bərabər tərəfi üst bucağdır. Burada bir şey dikkat edilmez. Baxın bura. Deyelim ki bunu bu cür çektik. Bərabər tərəfi 3 bucaqda 3 tərəfi də eyni formada çektik. İndi A nöqtəsi bundan məsələn müstəvidən və bu müstəvisindən 6 cm məsafədir. Yəni 3 bucağın düz mərkəzindən daha doğrusu 3 bucağın ağırlıq mərkəzindən yəni tənbələnlərin kəsişmə nöqtəsindən. Buradan bu nöqtə deyək düz bu mərkəzə düşməli. Bir dəqiqə desən yaxşı görünmür. Yani beraber tarafı 3 bucaqdır. Bütün tarafları A bir de deyirəm. Bu 3 bucaqdan elə bir ki, bax, bu formada olur. 3 bucağın elə bir ki, mərkəzindən qalır. O deyilən ki, bu yoxdur. Təpələrdən 6 cm məsafədədir. A nöqtəsindən 3 bucaq müstəvisinə qədər məsafə. Bu nöqtədən 3 bucaq müstəvisinə qədər məsafə düz bura düşməlidir. Bax, bu da düşür. Bu aləm dəydi bir-birinə. Baxın. Bax, indi bu təpələrini birləşdirdim. Bax, bununla İndi bura baxın. Burada 3 bucağın medianlarını çəkirəm. Və yaxud bir dənə də haşiyə çıxım. 3 bucağın, deməli, A nöqtəsinin 3 bucağın müstəvisinə qədər məsafəni tapmaq üçün 3 bucağın bu xaricində çəkilən çevrə ki yoxdur. Həmin çevrənin mərkəzinə indirmək lazımdır. Nöqtədən həmin çevrənin mərkəzi yenə hündürlüklərin, tənbölənlərin, medianların kəsişmə nöqtəsidir. Çünki bu bərabər tərəfi 3 bucaqda hündürlüyü tənbələn median eynidir. İndi baxın, şəkildəki fərqi görəcəksiniz. Baxın. Bu da çevrənin mərkəzi düşəcək bura. Medianların kəsişmə nöqtəsi. Baxın. Buradan bura qədər məsafə. Baxın, indi nöqtədən 3 bucağın təpələrinə qədər təpələrinə qədər məsafə ilə bax, təpələrə qədər məsafə ilə bu xətt artıq ayrı görsənir. Bizim təsəvvürümüzdə odur ki, bu tam hündürlükdür. Bax, budur.
Şəkildəki fərqi gördünüz. İndi baxın, biraz şəkli böyütsək, burada biraz rahat alınmır. Demək, üç bucağı bu formada çəkin. Üç bucağın xaricinə çəkilən çevrə, çevrənin mərkəzi, A nöqtəsindən çevrənin mərkəzinə qədər məsafə. Demək, üç bucağın tərəfi 6-dır. Həmin bu A nöqtəsindən üç bucağın təpələrinə qədər məsafə. Hamısını üçünü də çəkmirəm. Üçünü də inirəm çəkim. İndi biri bəs inir. Təpələrindən 6 cm məsafədədir. Üç bucağın tərəfi də 6 cm-dir. Demək, A nöqtəsindən üç bucağın müstəvisinə qədər. Bizdən bu məsafəni istəyir. Bunu tapmaq üçün bu məsafə bunların kəsişməsidir. Məsafə deyirəm. Bu AO müstəviyə perpendikulyardırsə, deməli üç bucağa da perpendikulyardır. Həm bu mediana da perpendikulyardır. Biz bunu tapsaq tapacağıq. Bu da radiusdur. Böyük çevrənin radiusu. Bərabər tərəfi üç bucağın xaricinə çevrə çəkilibsə, demək, üç bucağın tərəf belə oldu. A bərabər oldu. Kökdə 3 R. A da 6-dır. O da bərabər 6. R bərabər 6 böl kökdə 3. Sürət məxrəzi kökdə 3-ə vururam. 6 kökdə 3. Kökdə 3-ü də kökdə 3-ə vururam. Kökdə 9. 9-dan kök 3 çıxır. 3, 6 kökdə 3. Bu 7 qaldı 2 kökdə 3. Deməli, R bərabər 2 kökdə 3. İndi baxaq bura. Bu da O. Bu düz bucaqlı üç bucaqdır. Bizdən A onu istəyir. AO kvadrat üstə gəl. OC kvadrat bərabər AC kvadrat. Yəni, bunun kvadratı üstə gəl. Bunun kvadrat bərabərdir bunun kvadratı. AO H-dı. OC R-di. Yəni, 2 kökdə 3. 2 kökdə 3-ün kvadratı. Bərabər AC-nin kvadratı. Yəni, 6-nın kvadratı. H kvadratı bərabər. 6-nın kvadratı 36-dır. 2-nin kvadratı 4-dür. Kökdə 3-ün kvadratı 3-dür. 36-dan 12 çıxırıq. 24 eləyir. H bərabər kökdə 24. 24-də 4 kökdə. 4 kökdə 0 kökdə 6-dır. 4-dən kök 2 çıxır. 6 da qaldı. Kökün içərisində. 2 kökdə 6 oldu nə? B variantı. 20-ci çalışma da bu formadadır. Bu nöqtədən bərabər tərəfi üç bucağın tərəfi 3 metrdir. Üç bucağın təpələrindən 2 metr məsafədə yerləşən nöqtədən. Baxın bura. Demək, bizə nə deyir? Üç bucağın tərəflərindən 2 metr məsafədə olan nöqtədən üç bucağın müstəvisinə qədər məsafəni tapın. Demək, bu nöqtədən üç bucağın təpə nöqtəsinə qədər məsafə 2-dir. Həmin nöqtədən üç bucağın müstəvisinə qədər məsafə yenə oldu nə? Buradan bura qədər nə məsafəni istəyir? Həmin kimi, yəni radius tapın. A bərabər kökdə 3 R. R də bərabər A bölünsün kökdə 3. Radius tapandan sonra yenə hündürlüyü həmin qayda ilə H kvadrat üstə gəl R kvadrat bərabər 2-nin kvadratı kimi yazıb. Oradan hündürlüyü tapın da. Bu hesablamada sizin işinizdir. Baxaq 21-ə burada diqqətli olmalısınız. Müstəvidən 20 cm məsafədə olan nöqtədən bu müstəvi ilə 30 dərəcəli və 20 cm demir ha burada. Bu 20 cm budur. Deyil, və 60 dərəcəli bucaq əmələ gətirin 2 mail çəkilmişdir. Deyil, bu nöqtədən müstəviyə qədər məsafə 20 cm-dir. Yəni bu üst bucağın müstəvisinə. Həm bu nöqtədə mail çəkilir. 30 dərəcəli əmələ bucaq əmələ gətirir burada. Bir dənə də mail çəkilir.
60 dereceli buzaq əmələ gətirir. Yəni bu 3 buzaq müstəvisidir deyək. Müstəvinin üzərində 3 buzaqdır. Bu mail bu müstəvi ilə, yəni və ya 3 buzaq müstəvisini 30 dərəcəli əmələ gətirir. Bu nöqtədən yenə bizə deyilən nöqtə, bu, yəni bir də deyirəm budur. Müstəvidən 20 sm məsafədə olan nöqtədən. Yəni bu müstəvidən 20 sm məsafədə olan nöqtə budur. Buradan bura qədər məsafə bu mail çəkilib 30 dərəcə, bu mail çəkilib 60 dərəcə. Bizə deyir maillərin proyeksiyaları qarşılıqlı perpendikulyardır. Bunun proyeksiyası budur. Bunun proyeksiyası da budur. Maillərin oturacaqları arasındakı məsafəni tapın. Bax, bir oturacaq budur, bir oturacaq budur. Bizdən BC-ni istəyir. X-i istəyir. Oturacaqlar arasında məsafə. Baxın bura. Bu 90 dərəcədir, düzdür? Biz X-i tapmaq üçün bizə bununla bu lazımdır. Bura 90. Başlayaq tapmağa. Bu 30. Bura olacaq 60 dərəcə. Bura 60, bu 30-dursa, bu hipotenuz olacaq. Yox, bir dəqiqə. Bir dəqiqə. 30-un qarşısındakı, bayaq nə demişdik? Düz buzalı 3 buzaq deyək. Bu 90 deyək. Bu 30 dərəcə, bu 60 dərəcə. Nömrəsini yazmamışam bunu. 30-un qarşısındakı x olanda 60-un qarşısındakı kökdə 3x olurdu. 90-ın qarşısındakı 2x. Yəni 30-un qarşısı 60-ın qarşısındakı tapmaq üçün 30-un qarşısındakını x-ə vururam. 30-un qarşısındakı 20-dir. 60-ın qarşısındakı nə olacaq? Bu x-dirsə, bura başqa hərf yazacaq, hə? Bu x-dirsə, 60-ın qarşısındakı olacaq kökdə 3x. Yəni BD bərabər bunu qoyaq qırağa. Gedişlə məşğul ol. Kökdə 3x. Bir daha deyim. 30-un qarşısındakı tapmaq üçün 60-ın qarşısındakını kökdə 60-ın qarşısındakını vururam nəyə? Üzrü sayın. 60-ın qarşısındakını tapmaq üçün 30-ın qarşısındakını vururam kökdə 3. Bu oldu kökdə 3x. X 20-dirsə kökdə 3 vur x. Kökdə 3 vur 20 olacaq. Deməli BD bərabər 20 kökdə 3. BD-ni tapdım. İndi DC-ni tapaq. Bura 60 dərəcə. Bu 90 dərəcə. Bura olacaq 30 dərəcə. 60-ın qarşısındakı 20-dir. Bax belə o üç buzağı burada çəkirəm. A, D, C üç buzağı. AD 20-dir. Bura 60 dərəcə, bura 30 dərəcə. 30-un qarşısındakı bunun yarısı olur. Bura oldu 40. 60-ın qarşısında, deməli 30-un qarşısındakını yazıram X. Yox, üzrü sayın. Bu 60-dır. 30-da fikrim getdi an. 30-un qarşısındakını götürüm, başqa hərf götürək məsələn. Z götürürəm. 60-un qarşısındakı nə olur? Kökdə 3 Z. Demək, kökdə 3 Z 20-dir. Z bərabər 20 böl kökdə 3. Demək, DZ nə oldu? 20 böl kökdə 3 oldu. İndi biz BC-ni tapaq. BC kvadratı bərabər. BD kvadrat üstə qalq DC kvadrat. BD nədir? 20 kökdə 3. DC nədir? 20 böl kökdə 3. 20-nin kvadratı 400. Kökdə 3-ün kvadratı 3 üstə qalq. 20-nin kvadratı 400. Kökdə 3-ün kvadratı 3. 400-ü savuram 1200. Üstə gəl 3-də 400. Toplasaq bunu elə. 1200 tam. 3-də 400 olar. 1200-ü vururam 3-ə. 3600. 3600 üzərində 400 gəlirəm. 3-də 4000. 4000-də bizə 400 vur 10 böl 3-ü verir. BC də bərabər nəyə? Kökatda buna. Kökatda 400 vur 10 böl 3. 400-dən kökü 20 çıxardıram. Burada da qalır 10 bölünsün 3. 20 vur buna. 20 vurulsun. Kökü də onu da 3-ə böləndə 3 tam 3-də 1 edir. Və salam. Cavab oldu belə. Buna yaman vaxtımız oldu.
ABCD kvadratın A tepesinden kvadratın müstevisine A'nın perpendikülleri kaldırılmıştır. ABCD kvadrat 4 taraf beraber A'nın perpendikülleri kaldırılıp M noktasından kvadratın diğer tepelerine kadar mesafe 8 ve 10. M'den kvadratın tepelerine kadar mesafe seçirəm bu. Aydın məsələdir ki, bununla bu eyni olacaq. Çünkü bu tərəfdən bu tərəf bərabərdir axı. 8 ve 10. Bu 8 olacaq. Digər tərəfə qədər məsafə 10 olacaq. 10. Aydın məsələdir ki, bu bundan balacaqdır. 8 bu olacaq, 10 bu. Çünki niyə? Baxın bura. Bu diagonal kvadratın diagonalı tərəfdən böyük olur. Ona göre bu böyük, bu kiçik olur, bu böyük. Bizə deyir AM'in uzunluğunu tapın. Bu hündürlük. Biz bunu tapaq. Kvadratın tərəfini götürək A. Diagonal olacaq kökdə 2A. Baxın. H kvadratı üstə gəl A kvadratı bərabər 8'in kvadratı. Neydi? H kvadrat üstə gəl A kvadrat bərabər bərabər 8'in kvadratına. Sonra H kvadratı 90 derecedir burada, burada. H kvadratı üstə gəl D kvadratı bərabər MD'nin kvadratı. Biraz da bunu açıqlayayım. Baxın, MA kvadrat üstə gəl AC kvadrat bərabər MC kvadrat. MA kvadrat üstə gəl AD kvadrat bərabər MD kvadrat. Bura D'dir. MA H'dir. H kvadrat üstə gəl AC kvadrat. Yəni A kvadrat bərabər 8'in kvadrat. MC 8'dir. Yəni MA'nın yerine H yazıram. H kvadrat üstə gəl AD kvadrat. AD kökdə 2A'dır. Bərabər 10'un kvadrat. Buradan da alınır. H kvadratı bərabər 8'in kvadratı 64 çıxa kvadrat. Həm də H kvadratı bərabər 10'un kvadratı, yəni 100. Çıx bu. Çıx 2A kvadrat. Biz H tapmaq için əvvəl A'nı tapmalıyam. 64 deməli A kvadrat mənfi A kvadrat. 2A kvadratını keçirdirəm bu tərəfə. Olur üstə gəl 2A kvadrat. Bərabər 64'ü keçirirəm oyuna. 100 çıx 64. 2A kvadratını A kvadratı çıxıram. A kvadrat edir. 100'dən 64 çıxıram 36. 36, 6'nın kvadratı A bərabər 6. H kvadratı nəyə bərabərdir? 64 çıx A kvadrat. Belədir. H bərabər kök hatta 64 çıx A kvadrat. 64 çıx nə? A kvadrat 36'da düzdür. 28. 28'dan da kök çıxır. 2 kök hatta 7. Və salam. Cavab oldu nə? B variant. 25-ci çalışmaya baxaq. Romun diagonalları kökdə 3 və kökdə 6. D1 bərabər kökdə 3. D2 bərabər kök hatta 6. Rom müstəvisinə aid olmayan M nöqtəsində bu müstəviyə qədər məsafə 6 cm-dir. M nöqtəsi Romun təpələrindən, tərəflərindən bərabər məsafədə olarsa bu məsafəni tapın. Demək çəkək Rom bu. Biraz böyük çəkək. Bizə kömək lazımdır. Deməli M nöqtəsindən Romun təpələrinin tərəflərinə qədər məsafə. Bu tərəfə qədər məsafə. Bura qədər məsafə. Eynidir. Yine bütün tərəflərə qədər məsafə deyə çəkdik. Bak, görürüz, aləmləri bir-birinə düzdür. Bu da Roman diagonalları. Bunu təzdən çəkirəm. Mənə bir dənə, bir dənəsi bəs eləyir mənə. Romu təzdən çəkeyim. Bu diagonallar 90 dərəcə altında kəsişir. D1 bərabər kökdə 3. D2 bərabər kök hatta 6. Həmin M nöqtəsindən gələn məsafə hara düşəcək? Bu diagonalın mərkəzindən ki, bura hündürlüyü çəkirəm. Bak, elə ki, bu üç bıçağın hündürlüyünü çəkirəm. O da gəlib düşəcək bura.
Yani M nöqtəsindən romun tərəfinə qədər məsafə düşəcək düz bura. Və M nöqtəsindən də romba qədər məsafə nədir? 6 cm-dir. O M bərabər 6. Onu verib düzdür mü? M nöqtəsindən müstəfiyə qədər məsafə 6-dır. O da düşür romun düz mərkəzinə. Bizim bu məsafə hansı məsafəni istəyir? Yəni M nöqtəsindən romun tərəfinə qədər məsafələrdir. Bu məsafələr ki eynidir. Bizdən həm bax bu məsafəni istəyir. İndi biz həm məsafəni tapaq. Bu məsafəni tapmaq üçün bizə bununla bu lazımdır. Bu var 6. İndi bax bunu necə tapacağıq? Baxın diqqət eləyin buna. Romun daxilində çəkilən çevrəki yoxdur. Həmin çevirən toxunma nöqtəsinə gəlib düşüb bu. Bu çevirən radiusu düz deyilmi? Həmin çevirən romun daxilində çəkilmiş çevirən radiusu romun hündürlüyünün yarısına bərabərdir. Necə ki buradan ki hündürlüyü indi bax belə deyildi. Buradan hündürlüyü endirmirdik. Həmin hündürlüyü bu çevirənin diametridir. Hündürlüyün yarısı radiusu. Diqqət edin. Buradan bir dənə də çəksəm bu baxırıq ki hündürlüyə bərabərdir. Yəni çevirənin diametri daxı bu. İndi hündürlüyünü necə tapırıq? Romun hündürlüyü. Bunu bir də deyim. Baxın bu ki diametrdir. Radius, radius, diametrdir. Bu hündürlük də var. Buradan da hündürlüyü indirsəm düzdür, qarışsa da indirəcəm. Bax bu elə bu hündürlüyə bərabərdir. Yəni hündürlük bir növ diametrdir. Diametrin də yarısı olur radius. İndi hündürlüyünü tapıram. D1 vur D2 böl. Kök hatta D1 kvadrat üstü gəl D2 kvadrat. D1 kökdə üstü. D2 kökdə 6'dır. D1 kvadrat üstü gəl D2 kvadrat. Kökdə 3'ün kvadratı 3 eləyir. D2 də kökdə 6'dır. Kökdə 6'ın da kvadratı 6 eləyir. Kökdə 3'ü kökdə 6'ya vururuq eləyir. Kökdə 18. 3 ilə də 6'ını topluyuruq, eləyir 9, köşə 9. Kökdə 18-i köşə 9-a bölsək, kök altda 2 eləyər. H oldu kökdə 2. Radius nəyə bərabər oldu? H bölü 2. Yəni kökdə 2 bölünsün 2. İndi MO. MO kvadratı üstə gəl. Bax, bizdən bunu istəyir. Bura bir dənə A yazaq. Burada O. MO kvadratı üstə gəl. MA kvadrat. OA kvadrat. Bərabər MA kvadrat. MO kvadrat üstü qədər radiusun kvadratı bərabər MA'nın Y kvadratını yazaq. İndi bunu niyə daha burada həll edək? Y kvadrat bərabər. MO 6'dır. Radius neçədir? Kökdə 2 bölü 2. Kökdə 2 bölü 2'nin kvadratı bərabər 6'ın kvadratı 36. Kökdə 2'nin kvadratı 2'dir. 2'nin də kvadratı 4'dür. 36 tam 4'də 2. Buradan yazdım. Y kvadratı bərabər 36 tam 4'də 2. 4 ilə 2 çıxır gedir. 36 tam 2'də 1. Y də bərabər kök atdı buna. Bunu bir dənə yuxarıda yazaq. Y bərabər kök atdı bu ifadəyə. 36'ını vururam 2'yə. 72. 72'nin də üzərinə bir yerim. 73. Və salam. Nə edik? Tapdıq cavab. Y variant. Yaman qarışıq çalışma oldu ha. Bax 27-ci çalışmaya. ACB 90 dərəcə. ACB 90. Üç bucaq oldu. Düz bucaqlı üç bucaq. Y medianlarının kəsişməsi. Y nöqtəsi medianların kəsişmə nöqtəsi. Demək buradan da median çəkilə bilər. Buradan da. Sonra CO median. DO perpendikulyar üç bucaq ABC. DO perpendikulyar üç bucaq. Elə bu formadadır. Düz bu üç bucağa perpendikulyar düşüb. O cür fikir işi. DO 2 kök altı 6. AB 6. AB 6. Demek DO mediandırsa bu olacak 3, 3. 6'ını böldü 2'ye 3. AB'ni verip DY'ni istiyor bizden. DY hanı? D'den Y'ye kadar mesafe. Bakın bura bu 90 derecedir. DY'ye tapmak için bize OY ile bu lazımdır. Çünkü DY kvadratı beraber neye? OY kvadrat üstte gel OD kvadrat. OD varımızdır. Biz OY'ni tapmaq için biz bak bu medianı tapmalıyıq.
Medianlar 2 böl 1 nisbətində bölünür də axı. Bu 2x'dirsa, bu da 1x'dir. Kəsim nöqtəsində 2 böl 1 nisbətində. Bu düz bucaqlı üst bucaqda CO medianı hipotenuzun yarısına bərabərdir. Yəni CO bərabər AO'nun yarısı. 6 bölü 2, o da oldu 3. CO da oldu elə bunlara bərabər. Median bir sözlə də düz bucaqlı üst bucaqda bu median bu 2 dənə parçaya bərabərdir. 3, 3, 3. Demək 2x ilə x. 3x bərabər 3-ə. X bərabər 1. İndi O'ya neçədir? X. O'ya x də axı. Yəni 1. D'ye kvadratı bərabər. O'ya kvadrat, yəni x'in kvadratı. Üstə gəl, O'da kvadrat. O'da 2 kökdə 6-dır. X 1-dir. 1'in kvadratı üstə gəl. 2'nin kvadratı 4, kökdə 6'nın kvadratı isə 6. 1 üstə gəl 24, bərabər 25-ə. D'ye kvadratı 25-dirsə, 25-də 5'in kvadratı. 2 vur 5'e oxşadı mı? 25'de 5'in kvadrat. Deməli D'yi bərabər 5'e. Və salam bitti. Hələlik bu qədər. Əziz abituriyyətlər. Əziz balalar. Sağ olun. Allah amanında.